Videoda sizə Bolt proqramı ilə necə taksiz sifariş verə bilərsiz, onu göstərəcəm. Çox asan bir mərhələdə, amma YouTube-da bəzi videolara baxdım ki, 3 ay, 4 ay müddətində 100 minlərdən çox izlənməsi var. Deməli, bilməyənlər çoxdur, ona görə də mən də dedim çəkim. İlk öncə Bolt proqramına daxil olursuz. İnternetiniz və yaxud megabaytınız olmaq vacibdir. Bolt proqramına daxil olandan sonra belə bir səhifə açılır. Qeydiyyat mərhələsi çox asan olduğuna görə o hissəsini çəkməmişəm aşağıda sonra təyin et butonunun üzərinə vurub öz məkanınızı burdan seçirsiniz. Məsələn, əgər sizin olduğunuz məkana yaxın hansısa bir tanınmış obyekt varsa, məsəl üçün Kapital Bank varsa, bura Kapital Bank yazaraq sizin yanınızda olan Kapital Bankı seçə bilərsiniz. Yox, əgər sizin olduğunuz məkan da tanınmış bir obyekt yoxdursa və ya xod obyekt var amma məbətdə onun adı yoxdursa, öz mobil GPS-inizi yandıraraq sağ tərəfdəki xəritənin üzərinə vurursuz və avtomatik sizin yerinizi təyin edir. Yeri təyin etdikdən sonra isə qarşılaşma ünvanını təsdiqlərin üzərinə vurursuz. Olduğunuz küçənin adresi burada görsənir. Aşağıdakı xanada isə gedəcəyiniz ünvanı qeyd edirsiniz. Bütün bunlar seçildikdən sonra aşağıda 3 dənə maşın seçimi verir. Həmin bu maşın seçimləri olduğunuz şəhərə görə arta bilər. Yəni çə bir neçə dənə maşın seçimi ola bilər. Siz burada hansını istəyirsinizsə onu seçirsiniz. Seçdikdən sonra isə sifarişi təsdiq edin üzərinə vurursunuz. Sifarişi təsdiq edəndə proqram özü avtomatik sizdə olan ən yaxın sürücünü burada tapır. Əgər ki sifarişi ləğv etmək istəyirsiniz, ondan ötürü aşağıda sifarişi ləğv etnin üzərinə basıb təsdiq edirsiniz və gedişin niyə ləğv etdiyinizi burada bildirirsiniz. İndisə gələk ödəniş mərhələsinə. Ödənişi kartla və yaxud nağd şəkildə edə bilərsiniz. Mən ötürü sol tərəftəki üç xəttin üzərinə vurursunuz, ödəniş üsuluna keçid edirsiniz. Əgər nağd ödəniş edirsinizsə, burada nağdın üzərində olmalıdır yaşıl nöqtə. Yox, əgər kartla ödəniş etmək istəyirsinizsə, buradan istədiyiniz bir kartınızı seçə bilərsiniz. Kartınız bura əlavə edilməyibsə, kart əlavə et düymənin üzərinə vurub kartın 16 rəqəmli pankodun, CVV kodun və bitmə tarixini yazıb kartınızı əlavə edə bilərsiniz. Kanalı abunə olub videonu bəyənməyi unutmayın.